Ramiz Quliyev 1947-ci il aprelin 30-unda Ağdamda qulluqçu ailəsində anadan olub. 1954-cü ildə Ağdam şəhər 7 illik musiqi məktəbinə, 1960-cı ildə isə Üzeyir Hacıbəyev adına Ağdam orta ixtisas musiqi məktəbinə daxil olub. 1964-1969-cu illərdə Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Konservatoriyasında tar və dirijorlu ixtisasları üzrə təhsil alıb. Ağdam musiqi məktəbi illərində şox xalq çağı alətləri ansamblının tərkibində bir çox müsabiqə və festivallarda iştirak etmişdir. 1957-ci ildə Respublika musiqi kollektivləri arasında Bakıda keçirilən festivalda Azərbaycan dram teatrında keçirilmişdir. Müsiblər heyətinin sədrləri Əfrasiyyət Bədəlbəyli və Səyid Rüstəmov birinci yer qazanmışdır. 1961-ci ildə isə Moskvada keçirilən xalq təsərrüfatı nailiyyətləri sərgisində iştirak edib. Medal və fəxri fərmanlarla təltif olunmuşdur. Bu illər ərzində Ağdam rayon pionerləri evində tarix hissası və dərnək rəhbəri və Əbdürrəhim bəy Haqverdiyev adına Ağdam Dram Teatrında musiqi hissi müdiri olmuşdur. 1963-1964-cü illərdə Ağdam bir sarı orta ixtisas musiqi məktəbində, 1965-1974-cü illərdə isə Bakı şəhər 1 və 20 sarı musiqi məktəblərində təhsil almışdır.